Elsass and Lotharingia, is it important for you? Bavaria, is it important for you? Or Rhine-Westphalia? Elzas ve Lotharingia sizin için önemlidir, Bavaria sizin için önemlidir, yahut Rhein-Westfalia. Bu bizim torpağıdır, beynəlxalq səviyyədə tanınan bizim ərazimizdir. Bu resurslar məsələsi deyil, əsas resurslar burada, Bakıdadır. Bu ədalət məsələsidir, bu milli qürur məsələsidir və bu beynəlxalq hüquq məsələsidir. Beynəlxalq hüquq və bütün beynəlxalq ictimaiyyət Dağlıq Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Biz ədaləti bərpa edirik və biz BMT Təhlükəsizlik Şurasının 27 il ərzində kağız üzərində qalan qətnamələrini icra edirik. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Almanyanın ARD televiziya kanalına müsahibəsi zamanı deyib. Tarixə gəlincə sizə deyə bilərəm ki, ermənilər bu regiona 19-cu əsrin əvvəlində Qarabağ xanlığı ilə Rusiya imperiyası arasında sülh sazişindən onu İbrahim Xəlilxan və Rus generalı Sisyanov imzalamışlar. Sonra köçürülüb və ya gətirilib. Onlar Dağlıq Qarabağa 1805-ci, 1813-cü, 1828-ci illərdə imzalanmış Kürəkçay, Gülüstan və Türkmənçay sülh sazişlərindən sonra köçürülməyə başlayıblar. İnternetdə görə bilərsiniz. Bu sazişlərdə ermənilər qeyd olunmur. Ermənilər sonra Çar Rusiyası tərəfindən Şərqi Anadolu və İrandan regionun etnik və dini tərkibini dəyişdirmək məqsədi ilə gətiriliblər. Müxtəlif tarixçilər var və bəzən tarix siyasi üstünlüklərə motivasiya olunur. Lakin həmin sənədlərə baxın, internetdə var və siz görə bilərsiniz. Əgər siz erməni əhalisi ilə bağlı hər hansı qeyd tapsanız, deyərsiniz ki, mən səhv edirəm. Beləliklə, bu belə olub. Lakin digər məsələ ondan ibarətdir ki, bəli, onlar 200 il ərzində orada yaşayıblar və Qarabağ sözü Azərbaycan sözüdür, erməni sözü deyil. Siz bilirsiniz, onlar Dağlıq Qarabağın qondarma paytaxtını necə adlandırırlar? Stepanakert. Bilirsiniz kimin şərəfinə adlandırılıb? Stepan Şaumyanın. Erməni əsilli Rus bolşeviki Stepan Şaumyan 1918-ci ildə azərbaycanlılara qarşı soyqırımı törətmiş, cinayətkar dəstənin rəhbəri idi. Əgər bu qədim Ermənistan ərazisi idisə, niyə Qarabağ adlandırılır? Niyə paytaxt şəhər hansısa qədim adla deyil, Stepanakert adlanır. Çünki onlar orada 200 il yaşayıblar. 1978-ci ildə orada yaşayan ermənilər Dağlıq Qarabağa gəlişlərinin 150 illiyi münasibəti ilə abidə ucaqdılar. Bu tarixdir. Lakin bir daha deyirəm, onlar 200 il boyunca yaşayıblar və biz onların yaşamağını istəyirik. Mən dəfələrlə demişəm ki, biz azərbaycanlıların geri qayıtmağını və ermənilərin 200 il boyunca tarixən yaşadıqları ərazidə yaşamağını istəyirik. Nəyin bahasına olursa olsun. Ölkə başçı jurnalistin bu insanlar sizin hərbi əməliyyatlara dedikləri kimi etnik təmizləməyə məruz qalırlar. Sözünü də cavabsız qoymayıb. Prezident İlham Əliyev əksinə bizim etnik təmizləməyə məruz qaldığımızı deyib. Onlar Dağlıq Qarabağı və 7 ətraf rayonu işğal edəndə, bu 7 rayonda, o cümlədən Dağlıq Qarabağın bir hissəsi olan Şuşada 750 min azərbaycanlı etnik təmizləməyə məruz qaldı. Etnik təmizləməyə məruz qalan biz olmuşuq. Biz ermənilərə qarşı etnik təmizləmə aparmamışıq və bunu indi də etməyi planlaşdırmırıq. Çünki mən demişəm ki, biz birlikdə yaşamalıyıq. Bu asan olmayacaq, lakin biz öyrənməliyik. Statın sonu. It will not be easy. But we'll have to learn.